aşık. Yine kalbimiz eşkine sadık. Kime ne? Kime ne? Öpmeni bal dudağımdan, nefesin öpsün yanağımdan. Kime ne? Kime ne? Sen bana, ben sana aşık. Yine kalbimiz eşkine sadık. Kime ne? Çok sağ ol. Giriş ettik. Toydan sonraki olan məclisdi. Dedi ki, evimdə bir yığıncaq eləyim. Qismət olub bugünə. Etdik. Xəbərin yoxdur. Xoş gəlmişsiniz Vasim müəllim, Sabirə xanım və Aygün xanım və bacılar. Xoş gəlmişik. Xoş gününüz olsun. Mən çox sevinirəm ki, burada mən doğrudan da əziz bildiyim, çox-çox sevdiyim mənim sənət yoldaşlarımdır. Doğrudan da özümə yaxın bildiyim dostlarımı bugün çağırmışam. Çox sağ olun ki, dəvət elədim. Hamınız dəvətimi qəbul elədiniz. Deyirəm, burada kim oturmuşdu verişdən əvvəl? Bu belədirsə, evdə gör necədir. Aa, batır. Ha, bas, üstünü ötür, bas. Kim oturmuşdu burada? Kim? Ha, mikrofonu verin, mikrofonu. Xoş gəlmişsiniz Aygün xanım. Çox sağ ol, mənim laqımdır. Deyirəm, bunu artıq neyin emək lazımdır? Valla, bir habır. Ay, sevda, mənim günahımdır. Gör süfrəni. Yo, biz siz, yo, mən eləməmişəm. Aa, onu qız eləyib, qızım eləyib. Elədi, elədi. İnşallah gələcək, evdə görəcək necə təmizlikdir. Təmizlikdir, amma bir saniyənin içində o vəziyyət olur yəni. Evdə. Dəqiqədə bir öyle dəyişdir. Yazıq Kənan, almaqdan yorular, bütün günü marketlərdə olar. Vallaha. Efir vasitəsilə qardaşı da salamlayıram. Mənim tələbə dostum olub. Bir tələbə yoldaşım da, dostum da buradadır. Samirə xanım, mikrofonu verək. Samirə xanım, bugün bilirəm ki, əyləncə olacaq, danışacaqlar, güləcək. Nə olar bu günlük döz, bir günlük? Özü bilir nəyə görə. Bir günlük döz deyirəm. Zarafata, belə əyləncəyə.
Mən zarafatı sevən insanım. Çox sevərəm. Sadəcə çərçivəni keçməmiş şərtilə. Hər birimiz əslində zarafatı sevirik. Çərçivəni keçməmiş şərtilə. Sərbəstliyə bax. Öyle bir ki, öz ev. Bura bax. O. Bir gün hər kəs həyəcanlıdır. Get, get, çay gətir. Amma əslində özümüzü... Çay dağıl. Aha, aha. Süfrəli gəlinməz də dəyişək. Ev eşi el eləyik ki, gedəndə qəşən sözlər... Süfrə, nəsə bin bu süfrə... Bu süfrə nəsə birəsə. Toydan sonra da bir məclisdir. İndi hamını ələ ələsir. Hamısı həyəcanlandı, hamısı həyəcanlandı. Amma... Tək su da olsun. Ay, sağ ol, ay, sağ ol. Hər halda biz Sevıçkaya təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Məhz bizləri dəvət edib. İnşallah düşünürük ki, bugünkü gecəmiz, bugünkü günümüz yaxşı keçəcək. İnşallah. Bacının bir... Nə olur? O tərəfə getdi, özü pis elədin. Gərək yanında ola. Gəl. Gel. Hoş geldiniz. Canım gelin. Gel. Ne var ne yok? Mikrofonu ikiniz birden danışmayın, bir danışın. Esas danışan bu da. Akşamınız hayır olsun. Ne var ne yok? Toydayız. Ne toydu? Kimin toydu? Sevdan toydu. Gedebilmemiştim açığı. Yok. Papacan gedebilmemiştim onun için. Çağırmıştık seni. Yok. Sen çağırmalıydı. Çağırmıştız. Dedin ki... Doğrudan... Samir xanım, siz getmişdiniz? Yox. Vasim əli? Vasim xəbəri yoxdur. Elə şeylər olub, elə şeylər hamısını deyəcəm. Valla. Onlar hamısı bilsən necə bilmişdilər? Yəni, mən öz işlədiyim yerdə, restoranda, daim olduğum yerdə, əslində gizdin bir yerə bir məclis eləmişdim deyə. Yəni, heç kəsə xəbər eləməmişdim əslində. Amma hamısı bilirdilər bunu. Gizin qapalı, hə? Amma düz, yəni, bilindi. Hə, amma ən vacib odur ki, Sevdalazda xoşbəxtdir, ilə daim də belə olsun. Ən vacibi budur. Hə, yəni, kim oldu, olmadı, gözləri parıldayırsa, bu nəyədi, sən deyər. Çünki ilk verilişimizdə dəvət edəndə Sevdanı, gördüm ki, gəmgin idi. Amma iki, son dəfə gələndə, inanın mənə, deyirdim, sağ əlbi çək başıma. Çəkdi mi? Yox, hələ paqılıqdan çəkmir. Çək sən, mənim canım. Çək, yenə də çək. Allaha qurbanım, üç dəfə. Bəxt dəfərin qızı. Bəxt dəfərin, özünüzü niyə bədbəxt eləyirsiniz? Özünüzü necə bədbəxt eləyirsiniz? Elə demirəm, güya bu əvvələr yarayıb ki, sonradan oldu da. Maşallah. Bədbəxt elədi ikisi də. Niyə ki, indi yarayıb. İkisi də bədbəxt elədi. Çayımı gətirir uşaqla. Əvvəlin yaxşı olub. Bunlar da elə olacaq, üç dəfə nəsə olacaq sonra. Yox, amma... Əvvəlin... Belə başınıza çəkdirdiniz əlimiz, belə də oldu. Buyursunuz ki, siz deyə. Aha, buyurun. Deyir, əvvəlin pis olub, yaxşı olub, axırın pis olunca, qoy əvvəlin pis olsun, axırın yaxşı olsun. İndi bunların nətər əvvəli yaxşı olsun, yoxsa sonrası pis olsun? Yox, bunların elə buna... Valla, başlarına çək, belə çəkdirir əlini. Heç onu Samirə xanıma deyidi, sizə deyidi. Yox, bir söz deyim də, zavr, indiki hali... Türklər indiki halını. İndiki halından çəkdi əlini başlarına, yəni bunlar da inşallah xoşbəxt olacaqlar. Mən də çox, icazə versən, mən də öz təşəkkürümü bildirərdim Sevda xanıma dəvət üçün. Bilirsən ki, bunu tamaşaçılarımız da bilir ki, Ayzaur hansı evdə çəkilirsə, təbii ki, evin sahibinin istəyi ilə, arzusu ilə qonaqlar dəvət olunurlar. O cümlədən bugün burada əyləşənlər və bəndəniz də o Sevda xanımın dəvəti ilə təşrif buyurmuşuq. Mən çox, Sevdanı mən uzun illərdir tanıyıram, açığı. Haradasa 12-15 ilə dayanacaq və həmişə də səmimiyyəti ilə, bir-birimizə qarşılığı hörmətlə, yəni bir-birimizə qarşılığı hörmət eləmişik və həmişə də o pərdəni, o distansiyanı, o intervalı, o lazımı hörməti həmişə Sevda özündən böyüklərə qarşı saxlayıb. Bugün də elədi, güman eləyirəm. Və bir şey də deyim ki, bugün Sevdanın yeni evində toplaşmışıq. Çox şəhərlə gözəl yerlərindən biridir, mənim üçün. Doğrudan mənim elə. Üçün. Hə. Mən öz subyektiv fikrimi deyirəm. Bura şəhərin mənim üçün ən gözəl məkanıdır. Amma köşsün gözəl... bura gəlsin. Yox, bizim evimizdə gözəl yerdir. Amma doğrudan mənim üçün şəhərin ən gözəl yerlərindən biri məhz buradır. Keçmiş... Əzizbəyov
heykəlinin yanı, ətrafı. Aygün, yox, evdən danışmayın. Yox, Vasif, əsas ev deyil. Əsas o balaca kümən olsun, orada xoşbəxtçiliyin olsun. Bax, sənə bunu arzulayıram. Hər zaman xoşbəxt ol, bacı. İnşallah, bax, gələk, qapında bax, belə balacalar gəlsin qabağımıza. Sizinki kimi. Amma valla, Allah saxlasın Aygünün uşaqlarını. Aygünlə qəti razı deyiləm. Biz soruşan nəyə gətir? Qəti razı deyiləm. Çünki balaca küməsi olan orada xoşbəxtliyi olmaz. Niyə? Niyə olmur? İndi cəmat bir otaqlı evdə yaşayır. İndi xoşbəxtdirlər. İndi zamana başqa zamanadır. İndi 21-ci əsrdir. İndi kosmos dövrüdür. İndi mobil operatorların dövrüdür. İndi bilmirəm. 5 otaqlı nədir. Evdə qalsın. 5 olsun, 4 olsun, 3 olsun. Yəni bax bu gün Sevda burada özüdür. İki canlıdır. Və həyat yoldaşı işlədir. Nəsə uzatmayaq, verək. Yəni iki nəfər hal-hazırda, iki nəfər üçün bura çox böyükdür. Hər şey deməyək. Verək mikrofonu Aygün xanım. Aygün xanım, evdə adam yox idi, uşaqları qoyuydun orada. Valla yox idi. Yox, bazara gedirdin uşaqları yanına aparırsan. Yox, yox, bağçadan götürdüm gəldim də, eliş arasındadır. Həyat yoldaşın hardadır? O çəkilişdədir, film çəkir, ona görə evdə çıxır. Qısa metrajlı, tam metrajlıdır yoxsa? Yox, film. Yox, serial yox, film. Filmdir. Adını istəsəz deyə bilərəm. Bozbaşların filmini. Bozbaşları tanıyırsınız da. Aha, Pixies. Şəmi, hə, onlar film çəkir, film də olacaq onların. Hı-hı, filmi, inşallah. Bəli, kinoteatrda uğurlar arzu edirik dostlarımıza. Uşaqların adı biri qız, biri oğlandı. Biri Hüseyin, biri də Fatimə. Uşaqları harada belə yatızdırırsan, üzünü yuyursan, yəni oyadırsan. Yəni necə bu, yani, harada evdə? Yaxın gəlmir, heç əmisinə yaxın gəlib öpüşmədi, hə, görüşmədi. Yəni görüşüb, biz siz necədir, belə tanımadır. Heç cəmaat görmüyüb, bəbaqçıya getmir bu uşaqlar. Yox, tanımadıq adamlar. Yaxın gəlmir, ha? Heç kimə yaxın gəlmədi, valla Samirə xanım. Yox, onlar belə sözlərinə razı uşaqlar. Məndən fərqli olaraq. Kim oxşuyub, atasına yoxsa anasına? Yox, Kənan deyil uşaq deyil. Biri, o birisi Kənandır, balaca. Biri maraqlıdır ki, zarif fikir verir. Burada təsadüfdən heç kim bir-birinə demədən ağ geyinib. Heç onun fikir vermədiniz. Ağ, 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 ağ. Ham ağ, bir də siz ağ qara. Sən qırmızı gündəsən, olsun, qırmızı. Uşağın birinin adı nədir, birinin adı nədir? Hüseyin Fatimə. Hüseyin Fatimə. Kim qoyub adlarında? Nələ özümüz. Kənan. Mən, özümüz də yəni, mən, Kənan kimiz. Salamlayırıq qardaşı. Mən də salamlayıram. Samirə xanımdan gözəl bir ifa, Tünzalə xanımın bəstələdiyi bir ifa var, çox xoşuma gəlir. Samirə xanım bütün ifaları xoşuma gəlir, son vaxtlar oxuduğum mahnı mənim ürəyimcədir. Yəqin hörmətli tamaşaçılar, sizin də ürəyiniz olacaq. Oxusun Samirə. Ürəyinə baxan olsa tapar məni. Gözlərinə baxan olsa görər məni. Əllərini tutan olsa duyar məni. Baxışlardan alov saçan həsrətlərin satar səni, satar səni.